Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərimiz. Bugün sizə yeni bir həyət evi çəkib təqdim edirəm. Videonun sonuna qədər izləyin. Videolarımızı bəyənib kanalımıza abunə olmağı unutmayın ki, yeni çıxan videolardan ən birinci sizin xəbəriniz olsun. Evimiz 3 sot torpaq sahəsində inşa olunub. Evimizin belə bir gözəl fasad görünüşü var. 2 mərtəbəlidir. Mərtəbələr arası manalt betonla tikilib. Həyətin girişində sol tərəfdə belə bir gördüyünüz kimi boş torpaq sahəsi saxlanılıb ki, gül, çiçək, ağac əkmək üçün həyətinə də sərbəst şəkildə əlavə olaraq bir 4-5 maşın yerləşir. Həqiqətən də çox yaxşı, keyfiyyətli tikilib. Evin yan və arxa tərəfinə keçmək üçün yerdə nəzərdə tutulub. Bütün pəncərələr öz həyətinə baxır. Yəni evin arxasında da yeri var, 1 metrdən çox. Evin həyət yan sahəsini görürsünüz, çox geniş həyəti var. Ümumi 3 sot torpaq sahəsində inşa olunub. Masazır qəsəbəsində hündür bir ərazidə yerləşir. 569 nömrəli marşrut evin cəmi 50-60 metri məsafəsindən keçir. Yəni dayanacağa yaxın bir ərazidədir. Daxil olaq evin içinə. Buramızın giriş hissəsidir. Girişdə solda yerləşir qonaq otağı. Öz həyətinə baxır qonaq otağı. Belə bir geniş qonaq otağı var. Qiymət də torpaq sahəsinə və otaq sayına görə, tikilişinə görə çox yaxşı qiymətlə təşrif olunur. Videonun açıqlama bölməsində qiymət barədə də məlumat yazılacaq, məlumat veriləcək. Girib oradan baxa bilərsiniz. Əlavə yenə də nömrə olacaq, əmlakçının telefon nömrəsi. Zəng vurub ətraflı məlumat ala bilərsiniz. Video daxilində nə çatmasa sizə əmlakçıya yığın. Yəni əlavə məlumat alıb gəlib evinizə baxa bilərsiniz. Və birinci mərtəbədə yerləşən sanitar qovşağıdır. Tam təmirli şəkildə. Bütün kommunallar mövcuddur. Mərkəzi kanalizasiya xəttinə qədər hamısı var. Qaz su işıq daimidir. Sənəd qeyd etdiyim kimi kopcadır, yəni çıxarışdır. İstənilən notarusda və yaxud asan xidmətdə gedib alıq-satqı eləyə bilərsiniz. Qalxdıq ikinci mərtəbəyə. İkinci mərtəbənin koridor hissəsidir. Dama qalxmaq üçün yer qoyulub gördüyünüz kimi. Solda belə bir böyük yataq otağı yerləşir. Tam təmirlidir. Digər yataq otağımız yerləşir burada. Otaqların da ölçüləri kifayət qədər genişdir. Və buradan daxil oluruq digər üçüncü yataq otağına. Deməli, birinci mərtəbədə qonaq otağı, mətbəx, yataq otağı, hamam tualeti. İkinci mərtəbədə isə üç yataq otağı və hamam tualeti yerləşir.